Salamlar əziz dinləyicilər. Yenidən sizinləyik. Valideyn saatındayıq. Bugün studiyamızda çox dəyərli iki qonağımız var. Mövzumuz həm həssas, həm də çox önəmli bir sahəyə aiddir. Xüsusi qayğıya ehtiyacı olan uşaqlarda yaradıcılıq, istedad və onların cəmiyyətə qazandırılması barədədir. Bu istiqamətdə illərdir çalışan, əməyi və yanaşması ilə bir çox ailəyə ümid olan bir insan da qonağımızdır və eyni zamanda onların yaradıcılıq mərkəzinin üzvü də qonağımızdır. Qonağımız Ümid Var İnklüziv Yaradıcılıq Birliyinin sədri, xüsusi pedaqoq Nazilə Məhərrəmovadır. Nazilə xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm Samirə xanım, dəvət üçün minnətdaram. Şad olduq sizi də yaxından tanıdığımıza. Bir də xüsusi bir qonağımız var ki, bu Ramiz balamızdır. Ramiz ilk dəfə muğam ifaçısı olan autizm bir uşağımızdır. Ramiz, xoş gəlmisən. Xoş gəlmisiniz. Çox sağ ol qaqaş. Ramiz, gəlin mən istəyirəm sualları birinci Ramizdən başlayaq, bir-iki sual. Sonra da onun müəlliminə, Nazilə xanıma və mütəxəssisin də fikirlərini alaq. Ramiz, ilk dəfə musiqi ilə tanışlığını necə xatırlayırsan? Musiqi ruhumu dincəldir. Aha, musiqiyə qulaq asanda özünü istirahət etmiş kimi hiss edirsən, düzdürmü? Bəs muğam sənin üçün nədir? Ruhumun səsidir. Aha, bəs səhnəyə çıxanda, bax bugün bura efirə də gəlmisən, bir həyəcan olurmu? Özünü necə hiss edirsən? Məndə heç vaxt həyəcan olmur. Aha, əla. Özümü həmişə səhnələrdə görmək istəyirəm və alqışları çox sevirəm. Aha, əla. İndi mən istəyərəm ki, bizim efir vasitəsilə də bəlkə nə deyirsiniz, Nazilə müəllimə, Ramiz də alqışları çox sevdiyinə görə bir canlı bir ifa etsin burada bir mahnı. Bir dinləyicilərimiz də eşitsin ki, necə alqışlara layiq burada bizim qonağımız var. Musiqi həyatımdır. Bir mahnı oxu, bir kuplet bir mahnı oxu. Ana mahnısını gözəl ifa edirsən. Ana mahnısını oxuya bilərsən? Hə, buyur. Əziz anam, şirin sözlü anam, qəlbin kövrəşkin solmaz bahar, gülər üzlü qara gözlü anam, hara getsəm gözün mənə baxar. Əziz anam, şirin sözlü anam, qəlbin kövrəşkin solmaz bahar, gülər üzlü qara gözlü anam, hara getsəm gözün mənə baxar. Ana qəlbin layla ola gəzər, doğma səsin ömrü günü bəzər. Lay lay dedin ana, lay lay dedin mənə, həyat verdin mənə əziz anam. Laylan hələ yaşar, laylan illər aşar, günəş kimi yana yana ana. Afərin sənə. Alqışların həqiqətən də daha çoxuna layiqsən. Özündə dediyin kimi alqışları sevirsən. Mən istəyərəm bu durumda Nazilə xanıma sual verim ki, Ramizlə ilk tanışlığınız necə oldu və bu necə fərqi gördünüz, musiqiyə olan marağını gördünüz? Ramiz, mən ilk öncə onu deyim ki, mən həm də 11 saylıq xüsusi təhsil məktəbinin müəlliməsiyəm. Bəli. Və Ramiz ümumi təhsil məktəbindən
orada valideyni artıq görmüşdü ki, çox təəssüflər olsun ki, həm sinif yoldaşları tərəfindən, həm digər ətrafdan artıq Ramiz oxuya bilmir ümumi təhsil məktəbində. Ona görə də onu çıxardıb xüsusi təhsil məktəbinə gətirmişdi. Və biz Ramizi gələn kimi sevgi ilə qarşıladıq. Və Ramiz elə ilk gündən artıq musiqiyə olan marağını göstərirdi. Dərs prosesində, xüsusilə də bizim məktəbin musiqi müəlliməsi var, Gülnarə müəllimə. Gülnarə müəllimə onun bu istedadını hiss elədi. Ritmlərə maraq, musiqiyə maraq və biz başladıq Ramizlə yavaş-yavaş məşğul olmağa. Və məşğul olduqca gördük ki, bunun potensialı ortaya çıxır. Əməlli başlı səs imkanları var. Və ondan sonra hətta yəni biz daha professional yanaşma üçün bir çox sənətçilərə müraciət etdik ki, onun bu muğam səsini yoxlayaq. Çünki muğam artıq xüsusi bir istedaddır. Bəli. Ondan sonra biz artıq Ramizlə ciddi şəkildə çalışmağa başladıq. İlk öncə məktəbin tədbirlərində çıxdı o. Daha sonra isə mən Ümidvar İnklüziv Yaradıcılıq Birliyinin rəhbəri olaraq onu üzv qəbul etdim və daha sonra artıq daha böyük tədbirlərə Ramizi çıxartdıq. O da onun öhdəsindən görünən odur ki, Bəli, yüksək səviyyədə gəlir. Həqiqətən. Bəs autizmli uşaqlarla musiqi üzərindən işləmək məsələn hansı fərqli yanaşma tələb edir, ya uşaqlarda hansı fərq yaradır? Deməli, autizmli uşaqlar bilirsiniz, digər fərqli fərdlərdən seçilirlər. Özəlliklə onunla seçilirlər ki, onların hər baxışı, hər bu yanaşması tamamilə fərqlidir. Ona görə də onların dünyasına toxunmaq üçün ilk öncə mütləq şəkildə onların maraqlarını nəzərə almalıyıq. Onların tamamilə səssiz bir mühitdə, təkrarlayıcı texnika ilə yanaşmalıyıq mütləq şəkildə və elmi əsaslı mütləq şəkildə metodlardan istifadə olunmalıdır. Özəlliklə də ABA işlənməlidir autizmli uşaqlarda və biz bu metod hər birinə fərdi yanaşılmalıdır. Autizmli uşaqlar bəzən ümumi səslənsə də, amma onlar hərəsi özü fərqlidir. Fərqlidir. Ona görə də hər biri fərdi yanaşma tələb edir və fərdi yanaşma ilə onların potensiallarını daha da artırmaq olar, imkanlarını ortaya qoymaq olar. Nazlı xanım, elə sizin bu yaradıcılıq birliyin adı da Ümidvardır. Yəqin ki, bu da təsadüfi deyil. Bu fəaliyyətin içində həqiqətən də inam, ümid və böyük bir missiya dayanır. İstəyirəm biraz öz yaradıcılıq birliyinizdən danışasınız. Ümidvar İnklüziv Yaradıcılıq Birliyi 2014-cü ildən fəaliyyət göstərir və mən az öncə qeyd etdiyim kimi xüsusi təhsil məktəbinin müəlliməsiyəm. Çox təəssüflər olsun ki, məktəbdə bu resurslar yoxdur. O uşaqların imkanları elə məktəbdə də qalır. Mən bir müəllimə olaraq istədim ki, onların potensiallarını, onların bu kimi istedadlarını daha geniş ictimaiyyətə göstərək. Və o belə çox gözəl təşəbbüsdür. Bəli, beləliklə də biz başladıq. İlk sərgilərdən başladıq. Daha sonra istedadlı uşaqlarımızın üzə çıxması üçün bir çox tədbirlər həyata keçirdik və artıq indi biz Ümidvar İnklüziv Yaradıcılıq Birliyi olaraq qürurla deyə bilirik ki, dövlətlə bərabər, dövlət qurumlarının dəstəyi ilə bir çox layihələr həyata keçiririk. Çox gözəl. Bəli, Heydər Əliyev Fondunun dəstəyi ilə bir çox layihələr həyata keçiririk. Məsələn, bizim ən sonuncu böyük layihəmiz Fərqli Fərdlər layihəsidir və o layihə yəni demək olar ki, indiyənə qədər 62 dəfə müxtəlif dövlət qurumlarında, təhsil ocaqlarında, hətta xarici festivallarda belə səsləndirilib. Bəli. Bu əlilliyi olan şəxslərin Azərbaycanda ilk himnidir. Və bu himdə müxtəlif diaqnozlu uşaqlarla yanaşı tipik uşaqlar da iştirak edib. Biz o inklüzivliyi yaratmaq üçün. Bəli, və bu səpkidə çox uğurlu layihələrimiz var, onların potensiallarını üzə çıxartmaq üçün.
Çox gözəl. Mən özüm də fərqli forumunda iştirak edərkən, bu uşaqların çıxışını görərkən, həqiqətən o necə səhnə duruşu, bir-birinə ardıcıl izləməyi, yəni doğrudan çox qürur verici və böyük işlər görürsünüz. Yəni bu sahənin içində olmayan və bu uşaqları yaxından tanımayan insanlar o qədər empati qura bilməz ki, bu iş nə qədər çətin, müqəddəs, yəni çox bir. Mən efir başlamadan öncə Ramizin anası ilə də biraz söhbət elədim. Həqiqətən də o ana mahnısının, muğamının sonuna qədər haqq edən bir anadır ki, yəni bu uşağın üzərində ananın da zəhməti çox böyükdür. Çox böyükdür. Bəli, Yəni bu bəli. hiss olunur. Məsələn biz biraz söhbət etdik Ramizin özünə qulluq bacarıqlarından, yemək bişirməyindən. Bəli. Yəni mən ana onu həyata, cəmiyyətə, yəni özündən sonra da uşağın həyatda belə var olması üçün, yəni bütün bacarıqları Bəli. ötürməyə çalışıbdı. Yəni həqiqətən də gözəl belə deyək də belə bir xanımla da tanış olmağa Bəli, çox hətta sevindim. bilmirəm sizə dedi demədi, öz karyerasından belə imtina eləyib. Bəli, dedi. Bəli, ömrünü Ramizə sərf edib, Ramizənin inkişafına sərf edib və düşünürəm ki, həqiqətən də belə qəhrəman analar olduqca biz daha uğurlu nəticələr əldə edəcəyik. Çünki biz mütəxəssislər olaraq bir yerə qədər çalışırıq. Mütləq ailənin dəstəyi çox önəmlidir. Bəli. Ona görə də bu birlikdə olanda Ramiz kimi uğurlu nəticə olur. Sizcə bax bu yaradıcılıq bu uşaqlara nə qazandırır? Terapiya kimidir, ya inkişaf vasitəsidir və hər müxtəlif yaradıcılıqlar üzə çıxır da, yəni orada rəssamlıq da var yəqin ki. Bəli, bəli. Deməli Səmirə xanım, mən məsələyə həmişə çalışıram elmi tərəfdən yanaşaq. Çünki bununla bağlı çox ciddi araşdırmalar var. Ümumdünya Səhiyyə Təşkilatında araşdırmalar var və bu elmi jurnallarda da çap olunub ki, musiqidir, rəsmdir, bu kimi incəsənət növləri xüsusi qayğıya ehtiyacı olan, əlilliyi olan uşaqlara çox böyük təsirləri var. Onların həm inkişafına böyük təsirləri var. Bu həm terapiyadır. Həqiqətən də araşdırmalar göstərir ki, musiqi hətta inanın ki, nitqlərinin formalaşmağına belə təsir edir musiqi bacarığının artması. Bu həmçinin onların sosial bacarıqlarını çox yüksək səviyyədə inkişaf elətdirir. Diqqət, konsantrə olmalarını çox müsbət təsirini göstərir və bütün bunlar ümumilikdə autizm fərqi yoxdur, Down sindromlu fərqi yoxdur. Əlilliyi olan bütün uşaqlara müsbət mənada çox yaxşı təsirini göstərir. Elə Nazilə xanım yaradıcılıqdan, musiqinin uşaqların həyatındakı rolundan, xüsusən də xüsusi uşaqlarda yaratdığı belə deyək də həm auradan, həm nitqin inkişafından danışmışkən mən istəyərəm ki, Ramiz balamızın ifasında Dünya sənin, dünya mənim ifasını birlikdə dinləyək.
Dünya senin, dünya benim, dünya heç kimin. Dünya senin, dünya benim, dünya heç kimin. Bu çiçekler pazarına davet dünya. Bu ömrün nakışına evet dünya. Ebediye geçecek ebedi dünya. Dünya senin, dünya benim, dünya heç kimin. Dünya senin, dünya benim, dünya heç kimin. Çok güzel, çok duygulandık. Çok duygulu bir efir oldu bugün. Yanılmıramsa Niyaməddin bəy də Ramizin bu ifasını bəyənib, hətta ondan görüşübdü. Bəli, görüşlər olmuşdu, dəstəkləmişdi Ramizi. Aha. Çox sağ ol deyirik bunun üçün də. Ümumiyyətlə sənətçilərimizin bir çoxu bizim uşaqlara qarşı çox gözəl münasibətdədir. Məsələn elə Ramiz Azərbaycanda muğam oxuya bilən yeganə autizmli şəxsdir. Bəli. Və biz məsələn ilk məsləhəti Fərqanə Qasımovadan almışdıq. Ki həqiqətən bu doğrudur, bu ifası filan hər şey qaydasındadır deyə Fərqanə xanım yəni çox belə sevgi ilə qarşılanmışdı. Çox sevinmişdi ki, Ramiz muğam oxuya bilir və ondan sonra hətta Alim Qasımovla bərabər ifa etmişdi Ramiz. Dinləmişdi onun səsini və hamısı da çox bəyənib dəstəkləmişdi. Bu da onlara çox gözəl motivasiya verir. Həm valideynlərinə, həm Ramizin özünə. Bəli. Və biz mümkün qədər çalışırıq həm elə bu inklüzivlik nəzərə alaraq ki, onlarla birlikdə olmağı inklüziv cəmiyyət üçün böyük töhfədir. Mütəmadi çalışırıq ki, onların sənətçilərlə birlikdə duetlərini təşkil edək, onlarla birlikdə əməkdaşlıq edək. Çox gözəl. İstəyirəm Ramizə də bir sual verim. Ramiz, sən hansı mahnını və ya hansı muğamı ifa etməyi, oxumağı daha çox sevirsən? Çox sevirəm. Musiqi ruhumu dincəldir. Aha. Bəs hansını daha çox sevirsən? Ruhumun səsidir. Hansı mahnını daha çox sevirsən? Bayatı Şiraz. Bayatı Şiraz daha çox sevirsən. Çox gözəl, çox da çətin ifa olunan bir muğamlardan biridir. Çox sağ ol Ramiz. Nazilə xanım, sizcə bu cür uşaqlarla nəticə əldə etmək üçün ən vacib prinsiplər hansılardır? Birinci səbir. Bu çox önəmlidir. Az öncə dediyim elmi metodlardan mütləq şəkildə istifadə olunmalıdır. Mütləq şəkildə uşağın maraqları nəzərə alınmalıdır. Yəni mən hər zaman valideynlərə deyirəm ki, mütləq izləyin övladlarınızı da. Çünki diqqətlə izləyəndə elə uşaq yoxdur ki, onun hər hansı bir bacarığı olmasın. O bacarığı inkişaf elətdirmək lazımdır. Və o mütləq şəkildə doğru izləmə, doğru yanaşma, səbir, motivasiya və uğurlu nəticəyə gəlib çıxırıq. Və bayaq necə gözəl vurğuladınız ki, mərkəzlə, müəllimlə, valideyn eyni dəyər daşıyanda, eyni istiqamətdə olan zamanda, bir-birlərinə dəstək olanda, bəzən valideyn özü qəbul etmir durumu, mütəxəssis dəstək vermir və bu anda elə bil ki, uşaq uğur əldə edə bilmir. Mən bir də valideynlərin çoxunda bir
qorxu, tərəddüd var. Məsəl üçün də mən elə bir xüsusi uşaqlar, valideynlər tanıyıram ki, yəni israrla tipik olan bağçaya gedir və getmək istəyir və orada bildirəndə ki, bu uşaq hələ hazır deyil, ondan fərdi məşğul olmaq lazımdır, bu ananı qıcıqlandırır. Yəni bax bu bununla siz nə kimi formada qarşılaşırsınız? Səmrə xanım, qorxmaları təbiidir. Çünki heç Bəli. tanımadıqları bir problemlə üz-üzədirlər. Yəni bilmirlər necə baş etsinlər. Amma az öncə doğru vurğuladınız, hər şey qəbullanmadan başlayır. Ailə qəbul edəndən sonra problemlə artıq başa çıxma yollarını araşdırırlar və doğru yola da gəlib çıxırlar. Amma ailə qəbul etməyəndə bu həqiqətən də həm mütəxəssislər üçün çox böyük problemə çevrilir, həm uşağı üçün çox böyük problemə çevrilir, valideyn də ki, yəni ən böyük problemi yaşayır. Ona görə də mütləq ailə qəbullanmalıdır, qəbullanmadan yola çıxmalıdır. Daha sonra isə artıq o ipin ucu açılır və Bəli. çözülə gedir. Bu doğrudan da ailədən gəlir və mən ailələrə bu mövzuda maariflənməyi çox arzu edirəm. Çünki maarifləndikcə həqiqətən də yanaşmaları dəyişir. Problemə fərqli cür baxa bilirlər və o zaman daha asan olur. Düzdür. həll yollar. Qəbullandığı zaman valideyn özü üçün də asan olur. Bəli. Yəni o bir var mübarizəsini, gücünü, enerjisini qoyur uşağın uğur əldə etməyinə, hansı nəticə əldə etməyinə, amma bir də var ki, o enerjini sərf edir ki, qəbul etmir və ətrafla, cəmiyyətlə, ailə ilə mübarizə aparır, döyüşür və o enerjini orada itirir. Və mərkəzdə işləyərkən sizə ən çox təsirləndirən hansı an olub? Yəqin ki, siz bunları hər gün yaşayırsınız. Bəli, biz çox yaşayırıq. Mən Səmrə xanım bir məsələn xüsusi vurğulamaq istəyirəm. Əvvəllər 5 il, 10 il deyim bundan öncə mən çox anaları görürdüm, gözü yaşlı gəlirdilər. Bəli. Gözü yaşlı gəlirdilər. Nəyə görə? Çünki mütəmadi nəqliyyatda uşaqları təhqir olunurdu. Onları ya düşürdülürdülər avtobusdan və yaxud da müxtəlif qınaqlara səbəb olurdular. Mən bunu azaldığını müşahidə edirəm. Gözəl. Buna çox sevinirəm. Yəni məsələn məni ən çox üzən valideynlərlə bağlı bu idi. Çünki artıq qəbullanıb, başlayıb bir yola və bəzən bu cəmiyyətdən olan qınaqlar onları yenidən o öz qablarına yığılmalarına səbəb olurdu və bu bizi çox üzürdü. Ona görə də yəni mən çox sevinirəm ki, maariflənmə artdıqca, valideynlər də maarifləndikcə biz daha asan yolla gedə bilirik nəticəyə. Bəli. Amma bu məni üzür. Bir də ki, valideynlərin o sizin də dediyiniz kimi qəbullanmamağı yəni bu Ciddi narahatçılıq bəli, doğurur. çox üzücüdür bu. Bax, cəmiyyət olaraq da biz özümüz də, biz öz övladlarımızı da və ətrafımda hər kəs necə biz doğru dəstək ola bilərik? Bax, elə yaxşı məqama toxundunuz ki, nəqliyyatla gedərkən qınağa səbəb olan məqamlar çox olurdu. Bax, cəmiyyət olaraq necə, nə cür, bax, bunu necə hazır olmalıyıq? Səmrə xanım, Ümumdünya Səhiyyə Təşkilatının və mən onu son olaraq Birləşmiş Millətlər Təşkilatının deməli əlilliyi olan şəxslərin hüquqlarının bizim də ratifikasiya etdiyimiz sənədində gördüm. Çox gözəl fikirdir. Söylənilir ki, əlillik insanın məhdudiyyəti deyil, cəmiyyətin ona yaratdığı baryerlərin nəticəsidir. Çox gözəl. Bəli. Baxın, biz həqiqətən də cəmiyyət olaraq onları qəbul etdikcə, bərabər imkanlar yaratdıqca, əlçatan mühit formalaşdırdıqca, həqiqətən də əlillik məhdudiyyət olmaqdan çıxır. Məsələn, bu günləri çox gündəmə gətirilib panduslar məsələsi. Bəli. Həqiqətən də gündəmə gətiriləcək mövzudur. Məsələn, bu əlilliyi olan şəxsi həqiqətən məhdudiyyət verir və məhdudlaşdırır. Bəs biz sonra deyəcəyik ona sağlamlıq imkanları məhdud. Biz özümüz məhdudlaşdırdıq onu. Ona görə də biz baryerləri götürdükcə, bu onlara qarşı qoyduğumuz məhdudiyyətləri götürdükcə həqiqətən də görəcəyik ki, bu bizim yaratdığımız baryerlər idi və əlillik artıq o tibbi modeldən çıxıb sosial modelə keçəcək və biz daha bərabər imkanlarla, əlçatan mühitlə
birlikdə yürüyəcəyik onlarla. Ramizin müəllimi var, Murad Laçınlı. Buradan ona salam da deyirik və səni qəmli görəndə ifasını canlı çox gözəl oxuyur deyir Ramiz və dinləyicilərimiz də Ramizin ifasını bəyəndiyinə görə istəyirlər ondan bir ifadə eşitsinlər. Ramiz, sən bizim üçün sənli qəmli görəndə mahnısını ifa edə bilərsən? Bilərsən. Əla, çox sağ ol. Buyur. Olaram dərdə həmdəm, səni qəmli görəndə. Olaram dərdə həmdəm, səni qəmli görəndə. Saçlarıma düşərdə, səni qəmli görəndə. Ürəyimi üzər qəm, səni qəmli görəndə. Boran olar, qar olar, işim ahuzar olar, mənə dünya dar olar, səni qəmli görəndə. Boran olar, qar olar, işim ahuzar olar, mənə dünya dar olar, səni qəmli görəndə. O günəş üzü hardan bürüməsin duman çən. O günəş üzü hərdən bürüməsin duman çən. Saçlarıma düşərdə, səni qəmli görəndə. Saçlarıma düşərdə, səni qəmli görəndə. Boran olar, qar olar, işim ahuzar olar, mənə dünya dar olar, səni qəmli görəndə. Boran olar, qar olar, işim ahuzar olar, mənə dünya dar olar, səni qəmli görəndə. Afərin sənə, afərin. Bu alqışlar hamısı sənin üçündür, Ramiz. Çox sağ ol. Nazilə xanım, sizə də təşəkkür edirik. Çox dəyərli söhbət, səmimi fikirləriniz və gördüyünüz mənalı işlər üçün bir daha təşəkkürümü bildirirəm. Sizin kimi insanların fəaliyyəti bir daha göstərir ki, doğru yanaşma, sevgi, inam olduqda hər bir uşağın içində böyük bir istedad var və böyük bir işıq var. Onu üzə çıxartmaq lazımdır. Sizə və Ümidvar komandasına uğurlar arzuluyuram. İnşallah cəmiyyətimiz daha hazırlıqlı olar, daha çox ailəyə, daha çox uşaqlara işıq ola bilərik. Bizi dinlədiyi üçün bütün dinləyicilərə də təşəkkür edirəm. Növbəti görüşlərdə görüşənədək sağ olun. Təşəkkür.